Salam, hər vaxtınız xeyirli olsun. Masazırda yeni tikilən məktəbə yaxın və avtobus dayanacağına yaxın, Araz marketə yaxın belə bir üst görünüş olan 2 mərtəbəli 4 otaqlı həyət evi satışdadır. Ev tam təmirli vəziyyətdədir. Bu evin görünüşü bax belə bir üst görünüşünü göstərim. Kürsülüdür, monolit betonludur mərtəbə arası, geniş bir zirzəmisi var. Qaz, su, işıq daimidir. Bura evin həyəti və həyətində görünür kimi daş döşənibdir və gül əkmək üçün də yer saxlanılıbdır. Yan tərəflərdə həyətinə su xətti çəkilib, qurun suların, yağış suların axması üçün trap xətti çəkilibdir. Ev 2 sot və 2 sotdan da demək olar ki, artıq, yəni torpaq sahəsində tikilibdir. Bir də evin üst görünüşünü göstərim və evə daxil olaq. Görünür kimi evin kürsüsü də hündürdür, yəni beləsinə zirzəmi də hündür bir zirzəmisi var. Ev çox gözəl, keyfiyyətli tikilişi var və təmiri də gözəl, keyfiyyətli, zövqlə təmir olunubdur. Evə daxil olduqda geniş bir belə bir dəhlizi, ikinci mərtəbəyə qalxmaq üçün pilləkəni, yəni pilləkən, taxta pilləkən yığılıbdır. Pilləkən altında belə bir qardirob yerləşdirilib və çox geniş bir mətbəx otağı. Və burada birinci mərtəbədə döşəməsinə dolğu ya lak vurulacaq, ya da laminat vurulacaqdır. Kombi sistem hər bir otağa çəkilibdir, mətbəxə də çəkilibdir. Mətbəx qeyd edim ki, 20 kvadratdan ibarət, 18-20 kvadrat. Bax, belə bir mətbəxi var, görüntüsü həyətinədir. Tam təmirli vəziyyətdə, yəni yalnız birinci mərtəbədə dolğu vurulması, lak vurulması qalıbdır burada. Bura isə zal otağı. Belə bir geniş zal otağı var. Göründüyü kimi otaq çox işıqlıdır, enli belə bir pəncərəsi, kombi sistemi burada da çəkilib və evin arxa tərəfində 50 kvadrat, yəni yarım sotdan ibarət belə bir torpaq sahəsi var ki, bura isə həyətinə və kombi aparat üçün də yeri orada hazır vəziyyətdədir. Burada da alıcı istəsə zövqünə görə ya ağac əkə bilər, bağ sala bilər və yaxud da ki, manqalini düzəldə bilər, arxada həyətdə oturmaq üçün hər bir şərait yarada bilər. Və birinci mərtəbədə bu hamam otağını göstərim, metlaq kafelli, göründüyü kimi belə bir hamam otağı yerləşir. Aksiyonlar alıcı və satıcı arasında razılaşma yola qoyula bilər və yaxud da ki, alıcı öz zövqünə uyğun aksiyonları qoya bilər. İkinci mərtəbəyə qalxdıqda 3 yataq otağı yerləşir, eyvanı və hamam otağı yerləşir. Onu qeyd edim ki, ikinci mərtəbədə də çox geniş və işıqlı bir belə bir yataq otaqları var ki, divar kağızları da çox gözəl, səliqəli və zövqlə divar kağızları vurulubdur. Görüntüsü həyətinədir. Evin hər bir otağına gün işığı düşür. Döşəməsi laminatdır. Mərtəbə arası qeyd etdiyim kimi monolit betonludur. Burası ikincidir. Yataq otağı. Bir daha qeyd edim ki, kombi sistem hər bir otağa çəkilir. Məktəb də bu yaxınlıqdadır. Yəni, bu evlərin arxasında artıq məktəb yerləşir. Və bir şey də qeyd edim ki, hər bir otaqda və bu göründüyü kimi TV xətləri də çəkilibdir. Yəni, televizor qoşmaq istəyənlər otaqlarda bax belə bir televizor üçün xət də çəkilibdir. Bu isə ikinci mərtəbədə üçüncü bir yataq otağı. Geniş yataq otaqlarıdır. Burası ikinci mərtəbədə yerləşən hamam otağı. Aksarlar qeyd etdiyim kimi ya alıcı özü qoya bilər, ya da satıcı ilə razılaşıb aksarlar qoyula bilər. Burası isə eyvanı. Eyvanı, həyəti. Sənəd qaydasındadır, çıxarış mülkiyyətdir. Notarial kontorda alqı-satqıya gediləcəkdir. Bu evin başlanğıc qiyməti 95.000 manat deyilir. Real alıcıya endirim olunacaqdır. Hər kim alarsa Allah xeyrini versin.